Xatirə gecəsi xalq şairin həyatından bəhs edən filmin nümayişi ilə başladı. Sonra çıxış edən Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu Vaqif Səmədoğlunun yaradıcılıq yoluna nəzər saldı. Onun Moskva konservatoriyasında oxuduğunu, əla piyanoçu olduğunu, caz və klassik əsərləri gözəl ifa etdiyini söylədi. Səfir bildirdi ki, Vaqif Səmədoğlu millət vəkili olaraq Avropa Şurası Parlament Assambleyasında da ölkəmizi uğurla təmsil edirdi. Azərbaycan Yazıçılar Birliyinin sədri Anar, Vaqif Səmədoğlunun həyat yoldaşı Nüşabə Bebayeva vəkil Şair Afaq Şıxlı və başqaları isə qeyd etdilər ki, bənzərsiz sənəti və dillərdən düşməyən əsərləri ilə Vaqif Səmədoğlu zövqlü Azərbaycan oxucusunu formalaşdırdı. Vaqifi təbii ki, rus oxucusu tanıyır, amma biz istəyirik ki, daha çox tanısınlar, çünki o layiqdir ki, onu rus oxucusu və rus dili vasitəsilə müxtəlif xalqların oxucusu bizim bu unudulmaz şairin yaradıcılığına daha yaxından bələd olsunlar. Vaqif müəllim bilirsiniz, həm də foto sənətini sevən bir insan idi və onda da istedadı var idi. Və onun arzusuydu, lakin həyata keçməmişdi və bu arzunu həyata keçirdik. Sankt Peterburqda Dostoyevskinin ev muzeyində onun deməli sərgisi, foto sərgisi təşkil olundu. Tədbir bədii hissə ilə davam etdi. Zakir Müsayev, Səfər Səfərov, Lalə Quliyeva, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.